Salam, hörmətli kanal izləyicilərimiz. Binəsimən Masazır qəsəbəsində belə bir gözəl bir möhtəşəm bir iki mərtəbəli evimizdən mən sizə tanış edirəm. Həyətin əsasına rastlana maşın daxil olur. Qaz, su, işıq, bütün kommunal sağaclar hamısı qaydasındadır. Evin də torpağının da kupçası var, hörmətli kanal izləyicilərimiz. Evimiz hal-hazırda yaşayışlı evdir. Evdə kirakeş yaşayır, onu da xatırladım. Satılır, təcili olaraq pul lazım. Kombi sistemi var. Evimizin içinə daxil olur, hörmətli kanal izləyicilərimiz. Solda evimizin mətbəxidir, solda qonaq otağımız, sağda isə evimizin sanitar qovşağıdır. İkinci mərtəbəmizdə qalxan pilləkəndir. Hal-hazırda mən sizə evimizin qonaq otağını tanış edirəm. Bir də xatırladım, evimiz 4 otaqdan ibarətdir. Mərkəzi yolda yerləşir, hörmətli kanal izləyicilərimiz. Bax, belə bir evimizin qonaq otağı var. Kondisioner qalacaq, kombi qalacaq, mətbəx mebeli qalacaq. Və burada sol tərəfdə isə evimizin mətbəxi, hörmətli kanal izləyicilərimiz. Mətbəx mebeli də var. Yəni burada gördüyüm mətbəx mebeli yığıldan sonra da stol, su qovur açılmaq edə bilirsiniz. İndi isə mən sizi ikinci mərtəbəsindən tanış edim. İkinci mərtəbəsində 1, 2, 3 dənə yataq, solda sanitar qovşaq, hər mərtəbədə sanitar qovşaq mövcuddur. Buraya isə bax belə bir yataq otağıdır. Burada mövcuddur, hörmətli kanal izləyicilərimiz. Təcili satılır, onu da xatırladım. Buraya isə ikinci yataq otağıdır. Və burada da kondisioner mövcuddur. Hələ kondisioner sistemi və kombi sistemi qalacaq. Ümumiyyətlə qismən əşya satılır. Elə şeylər, demək, çox şeylər qalacaq evimizdə. Və sonuncu yataq otağıdır. Bax belə bir yataq otağı da burada var. Bir də xatırladım, Masazırda mərkəzi yolun üzərində yerləşir. Buradan balkondan çıxışıdır. Belə xudmani balkon hissəsi var. Buradan da həyətinin bir başından sizə göstərdim yerdə. Rahatçılığın həyətindən başına daxil olur. Və burada ikinci mərtəbə aid olan sanitar qovşağıdır. Bir də xatırladım, hal-hazırda kirakeş qalır. Təcili pul lazım olduğuna görə evimiz satılır, mərkəzdədir. Bura isə birinci mərtəbə aid olan sanitar qovşağıdır. Mərkəzi yoldan məsafəsi maksimal dərəcədə 100 metrə məsafədə yerləşir. Ətraflı məlumat üçün zəng vura bilərsiniz, kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxmış evlərlə birinci növbədə siz tanış ola biləsiniz.